Mən səni unuda bilərəmmi heç? Səninlə bilmişəm nədir məhəbbət. Mən səni unuda bilərəmmi heç? İlk səndə görmüşəm eşqə sədaqət. Mən səni unuda bilərəmmi heç? Unutsam özümü, unudam gərək. Yeməyi, içməyi, yatıb durmağı, aldığım hər nəfəsi unudam gərək. Mən səni unuda bilərəmmi heç? Qanıma keçmisən, damarımdasan. Baxdığım hər yerdə görürəm səni. Sən mənim gözümün qarasındasan. Mən səni unuda bilərəmmi heç? Gördüyüm hər nə var səni andırır. Hərdən istəsəm də unudam səni. Həmən an sinəmi nəsə yandırır. Mən səni unuda bilərəmmi heç? Unutmaq üçünmü sevmişəm yəni? Ömrümün sonunda, son nəfəsimdə adını demək üçün sevmişəm səni.